Futbol üzrə Avropa Çempionatının keçiriləcəyi Bakı Olimpiya Stadionu istiqamətində küçə və prospektlərdə hərəkətin təhlükəsini təmin etmə məqsədi ilə polis gücləndirilmiş qaydada xidməti təşkil edəcək. Oyun günlərində şəhərin iki nöqtəsindən Bakı Olimpiya Stadionu azərkeşləri daşıyacaq ekspres avtobus xətləri də fəaliyyət göstərəcək. Vətəndaşların oyun keçirilən əraziyə şəxsi nəqliyyat vasitələri ilə gəlişinin məhdudlaşdırılacağını nəzərə alıb, ictimai nəqliyyatdan istifadə etməyi, həmçinin tərkəslik qaydalarını ciddi əməl etməyi xahiş edirik. Bildiririk ki, Koroğlu metro stansiyasından Olimpiya stadionuna piyada qismində hərəkət edən vətəndaşlarımız üçün təhlükəsiz marşrut müəyyən edilmişdir. Əlavə olaraq, Səməd Vurğun parkı yaxınlığından Qara-Qarayev metro stansiyasından da avtobuslarla Olimpiya stadionuna hərəkət müəyyənləşdirilmişdir. Bir daha tədbirin keçiriləcəyi günlərdə paytaxt ərazisində şəxsi nəqliyyat vasitələrindən istifadənin məhdudlaşdırmağı xahiş edirik.